Rəşad Dağlıya Bakı İstintak Təcridxanasında xəsarət yetirilməsi ilə bağlı yayılan məlumatlar həqiqətə uyğun deyil. Bu barədə Qafqaz İnfoya açıqlamasında qonşusunu İskəndər Mehdiyevi qətlə yetirməkdə təqsirli bilinən meyxanaçının vəkili Elvin Əliyev bildirib. O qeyd edib ki, yayılan məlumatlar şayiə xarakterlidir. Bununla bağlı Təcridxananın rəhbərliyi ilə də əlaqə saxlamışıq. Yayılan məlumatlar həqiqətə uyğun deyil. Müğənni Ayan Babakişiyeva şəxsi həyatı ilə bağlı maraqlı açıqlamalar verib. Müğənni MTV Magazinə müsahibəsi zamanı ikinci dəfə ailə qurmağa hazırlaşdığını bildirib. Toy mütləq olacaq, bu danılmazdır. Bunu istəsəm də gizlədə bilmərəm. Çox istəyərəm ki, ailəm, qurduğum yuvam, ocaq heç vaxt sönməsin. Ona görə bəlli məsələlər var ki, onu yüz ölçüb bir biçəsən gərək. Bu həyatda tək olsan, cavabdehlik etdiyin şəxs olmasa, ürəyinlə hərəkət edə bilərsən. Amma övladım var. Ona görə də bu seçimin üstündə çox ölçülər aparıram. Həyatımda olan insan artıq bilir ki, mənim həyatımdadır. Mənim hansı standartlarım olmalıdır? Bahalı ev, avtomobil, özəl təyyarə istəyirəm. Siz nəyi deyirsiniz? Sevdiyim insanın görünüşü haqqında digərlərinin fikri önəmli deyil. Çünki onu sevirəm, istəyirəm və onunla xoşbəxtəm deyə Ayan bildirib.